BP şirkəti tərəfindən Dayasulu Abşeron strukturunda ilk kəşfiyyat quyusunun qazılmasına bu ilin sonunda başlanılacaq. Bu barədə BP şirkətinin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones Bakı Ali Neft Məktəbinin məzun günündə çıxışı zamanı bildirdi. Onun sözlərinə görə, quyunun qazılmasında Azərbaycana gətirilən qazma qurğusu istifadə olunacaq. Bu qurğunun istifadəsi onun üzərində bəzi modifikasiyaların aparılmasından sonra başlayacaq. Bu işlər bitəndən sonra ilin sonuna yaxın Dayasulu Abşeron ərazisində ilk geoloji kəşfiyyat quyusunu qazmağa başlamağı planlaşdırırıq. Gary Jones onu əlavə etdi ki, bu layihə üzrə neft ehtiyatlarının olması ehtimal edilir. BP şirkəti bu ilin sonunda Xəzərin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman perspektiv blokunda ilk geoloji kəşfiyyat quyusunun qazmasına da start verməyi planlaşdırır. Gary Johnson sözlərinə görə şirkət Heydər Əliyev adına qazma qurğusunun ona təhvil verilməsini gözləyir. Hazırda bu qazma qurğusu Total şirkəti tərəfindən Abşeron yatağında ilk istismar quyusunun qazılmasında istifadə edilir. Gary Johnson sözlərinə görə BP güman edir ki, Şəfəq Asiman kontrakt sahəsi böyük bir potensiala malikdir. BP şirkəti Xəzərin Azərbaycan sektorunda yerləşən D-230 bloku üzrə kəşfiyyat proqramı çərçivəsində seismik tədqiqat işlərinə bu ilin payızında başlamağı planlaşdırır. Gary Johnson sözlərinə görə şirkət bu ilin sentyabr ayında sahədə 3 dərəcəli seismik işlərinin aparılmasına başlayacaq. Gələn ilin ortalarında isə burada ilk kəşfiyyat quyusunun qazılmasına start verəcək.